Bu il Azərbaycana gələn turistlərin sayı ciddi şəkildə artıb. Keçən il Azərbaycana 2,3 milyon turist gəlib. Bu ilin 9 ayı ərzində isə 2 milyona yaxın turist qəbul edilib. Ekspertlər hesab edirlər ki, ilin sonuna dək bu rəqəm 3 milyona çatar və daha artıq ola bilər. Azərbaycana gələn turistlər arasında Rusiya vətəndaşları daha çoxdur. Rusiyanın şimal bölgələrindən daha çox turist gəlir, harada ki, onlar təbii ki, həm yay mövsümündə bizim təbiətin imkanları, Xəzər dənizi və meşələrimiz, çaylarımız, göllərimiz və s. bunlar cəlb edirlər. Eyni zamanda bilirik ki, şimal regionlarda yaşayan insanlar təbii ki, bu günəşli günlərin sayından körlük çəkirlər, vitamindən körlük çəkirlər bunlar. Meyvə az görürlər və s. Təbii ki, bunlar da öz rolunu oynayır. Azərbaycan zəngindir bu göstəricilərlə, bu cəhətdən. Ekspertlərin fikrincə, Azərbaycan artıq mövsümü turizmin inkişafına nail ola bilib. Yayda Xəzər dənizinin imkanları istifadə olunur. Qışda isə xizək kurortlarımız xarici vətəndaşlar üçün kifayət qədər cəlb edici görünür. Bu il bir sıra ölkələr üçün viza rejiminin sadələşdirilməsi Azərbaycana gələn turistlərin sayına müsbət təsir göstərib. Həmçinin Azərbaycanda keçirilən geniş miqyaslı tədbirlər, idman yarışları və digər mühüm layihələr bu sahəyə öz töhfəsini verib. Bu layihələr arasında şopping festivalları mühüm yeri var. Müsəlmanlar arası turizmin inkişafına, gəlmə turizminin inkişafına yönəlmiş yeni tədbirlər də görülür. Bu ildən Azərbaycanda yazda və payızda şopping festival keçirilir. Birinci və ikinci şopping festivallardır. Nəticələr göstərir ki, ilkin statistik nəticələr göstərir ki, turistlərin cəlb edilməsində bu tədbirin çox mühüm rolu olub. Yəni, birinci təcrübədən keçəndən sonra şopping festivalı keçirməkdə, yəni artıq Azərbaycan ikinci festivalını da promotion aparırdı deyənə, ikinci festival daha ciddi nəticələr göstərdi. Festivalın yekun nəticələri barədə rəsmi məlumatın yaxın günlərdə açıqlanması planlaşdırılır. Xeyli Əziz, Əli Surxayoğlu, CBC.